Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 90'lı illerin meşhur modellerinden olan Sinem Üretmin 51 yaşında vefat edip, Akşam Az Türkiye mətbuatına istinaden haber verir ki, uzun müddettir xərçəng xəstəliyindən əziyyət çəkən model evtanaziya yolu ilə həyatına son qoyub. Buna səbəb isə xəstəlik səbəbindən ağrılara dözə bilməməsi olub. Qeyd edək ki, evli olan Sinəmin iki qızı var idi. Allah rəhmət eləsin.